Salam əziz izləyicilər. Bu günləri sizə internet satışlarımızı artırmaq məqsədi ilə 2-nin 3-ə ölçüdə Türkiyə istehsallı yun xalçalarımızı 230 manata çatdırılma daxil sizə təqdim edirik. Bu xalçalardan alan hər bir kəsə həmən kolleksiyanın 1.60-2.30 ölçüdə bu çeşidlərin hədiyə edəcəyik. 1.60-2.30 ölçüdə olan bu çeşidlər seçim sərbəstdir. Müştəri hansı bir modeli istəsə, onu da təqdim eləyəcəyik. Digər modellərimiz də var.